Lakin 2 ildən artıq müddətdir ki, Azərbaycan qul sənədləri bağlıdır, ölkə pandemiya şəraitində yaşayır və idarə olunur. Ölkə sənədlərinin, yəni quru sənədlərinin konkret olaraq desək, bağlı qalması Azərbaycan iqtisadiyyatını necə təsir edir? Əslində, pandemiyayla izah olunması artıq, belə deyək də, şübhə doğur ən azından. Çünki pandemiya isə bütün dünyaya aiddir. Bütün dünyada da artıq sərhədlər çoxdan açılıb. Hətta Rusiyanın Ukraynaya təcavüzü və müharibə şəraitinə baxmayaraq, yılın 15-də Rusiyada quru sərhədlərlə bağlı bütün məhdudiyyətləri aradan götürdü. Yəni, ətraf ölkələrdə elə bir məhdudiyyət saxlayan ikinci bir dövlət yoxdur. Və pandemi ilə əlaqəli hansısa tədbirlər görülmüşdürsə zaman vaxtında, indi demək olar ki, bütün ölkələr o tədbirləri bir-bir aradan qaldırır. İstəyir ölkəyə girişlə bağlı olsun, sərhədlərlə bağlı olsun. Hətta Avropa Birliyi əvvəllər vizalı belə vermirdisə, indi vaksin tələb etmədən belə viza rejimini bərpa elədi və sərhədlər açıldı. Azərbaycanda quru sərhədlərin bağlı qalmasının sırf pandemi ilə əlaqəsinin, birbaşa əlaqəsinin olduğuna açığı heç kim artıq inanmır. Burada müxtəlif versiyalar səsləndirilir. O cümlədən iqtisadiyyata vurulan ziyan da müzakirə olunan məsələlərdən biridir. Ən azından quru sərhədlərin açıq olması sərhədyanı ticarəti canlandıran əsas amillərdən biriydi. Cənubda İranla, şimalda Rusiya ilə, qərbdə isə Gürcüstanla sərhədinin açıq olması və yaxud da Naxçıvanla Türkiyə sərhədinin açıq olması sərhədyanın ticarəti canlı saxlayırdı. Vətəndaşlar kiçik biznes kimi bundan istifadə edirdilər. Və bunun Azərbaycan hökuməti və gömrük orqanları qarşısını almağa çalışırdı. Halbuki qarşısını almaqdan çox bunun maraqlarını idarə olunmasına yönəlməlidir. Kimsə kiçik ticarətlə məşğul olmaq istəyirsə, lap yaxşı bunun qarşısını almaqdan sonra şərait yaradılmalı idi ki, məsələn, böyün açsın, vergisini də ödəsin, xırda ticarətlə də məşğul olsun. Sərhədyanı ticarət dünyada ən çox yayılmış ticarət növlərindən biridir. Burada ziyan dəyir, həm əhaliyə ziyan dəyir, həm kiçik bizneslə məşğul olan insanlara ziyan dəyir, turizmə böyük ziyan dəyir. Çünki Azərbaycan qonşu ölkələrdən fərqli olaraq quru sərhədlərini bağlı saxlayırsa, məsələn, Gürcüstana gələn Avropalı turistlərin bir çoxu şəxsən tanıdıqlarında olub, söhbət elədiklərində olub, onlar həmişə gəlirdilər pandemiyadan öncə Gürcüstana, sonra elektron qaydada viza müraciət edirdilər və qrup şəklində Azərbaycana da səfərlər edirdilər avtobuslarla və yenidən Gürcüstana qayıdıb, oradan uçuşlar daha ucuz olduğu üçün öz ölkələrinə qayıdırlar. İndi bundan da məhrum olublar və Azərbaycan kifayət qədər Avropadan gələn o varlı turist saydığımız, ya daha çox pul xərcləyən turist saydığımız segmentdən də məhrum olub. Ən azından pandemiyadan öncəki rəqəmlərə baxanda görürdük ki, ən az il ərzində bir 100 minə yaxın bu tipli turist ölkəyə Gürcüstan üzərindən səfər edirdi. Bu da iqtisadi itkilərlə nəticələnir. Bundan başqa onun bir psixoloji və hüquqi tərəfləri də var. Məsələn, Azərbaycanda xaricdə yaşayan soydaşlarımız var, oxuyanlar var, tələbələr var, onlar öz ölkəsinə gəlmək istəyirlər və pandemiya ilə əlaqəli sərhədlərin, quru sərhədlərin bağlı saxlanması uçuş qiymətlərini həddindən artıq bağlaşdırıb deyə, amma həmin insanların ölkəyə gəlməsi çətinləşir. Burada isə artıq konstitusion qaydaların pozulmasını da dilə gətirmək lazımdır. Hətta mənə elə gəlir ki, Azərbaycanda bir müraciət də hazırlanmalıdır konstitusiya məhkəməsinə ki, bunu izah eləsin ki, operativ qərargah konstitusion orqan deyil, qərarla yaradılmış, Nazirlər Kabinetinin nəzdində yaradılmış bir orqandır. Onun qərarı konstitusiyanın müddialarından üstün ola bilməz, mümkün də deyil hüquqi cəhətdən. Azərbaycan öz vətəndaşlarını heç olmasa ölkəyə qəbul etməlidir. Yəni, kimsə əvvəldə qədər gəlibsə, öz vətəndaşıdırsa, Azərbaycan vətəndaşıdırsa, onları qəbul etməlidir. Ən azından, məsələn, Türkiyədə 25 minə yaxın tələbəmiz var. Onların yay tətilində ölkəyə gəlməsi məsələsi var idi. Çox ciddi problemlərlə üzləşirlər. İndi tək elə Türkiyə universitetlərində deyilənə görə 4 minə yaxın yeni qəbul olanlar var. Onların Türkiyəyə getməsi, orada yerləşməsi, valideynləri ilə birgə çoxları getməlidirlər ki, çoxları 17-18 yaşlı uşaqlardır. Onların yerləşdirilməsinə də vaxt və imkanlar lazımdır. Yəni, iki nəfər, yəni bir həm tələbənin, həm valideynlərdən birinin Türkiyəyə hava nəqliyyatı ilə getməsi, sonradan valideynin geri qayıtması artıq elə 1000 manatdan yuxarı xərc tələb edir. Və nəzərə alsaq ki, azalıqdan sıfır. Bəli, ancaq da marşrutların, yəni reislərin sayı da azdır. Və bu da hava şirkətini gündəmə gətirir. Bir çoxlarının fikirlərinə görə azalın insarçılığı, butanın insarçılığı
quru sərhədlərin açılmasına mane olan amildir. Çünki qiymətlər bahadır, tələbat çoxdur. Bugün məsələn Gürcüstana bilet tapmaq mümkün deyil avqust ayına artıq. Avqustun sonundan ancaq bilet satışları açılır. Yəni bu onu göstərir ki, bəli, belə bir ehtimal var ki, quru sərhədlərin bağlı qalmasından ən çox qazanan insarçı olan azal şirkətidir. Amma burada da bir uyğunsuzluq var. Zaten quru sərhədlər açıq olanda belə azalın təyyarələri boş gedib boş qayıtmırdı. Mən dəfələrlə istifadə eləmişəm pandemiyadan öncə, özüm istifadə eləmişəm həm Gürcüstana, həm Türkiyəyə gedib gələrkən, təyyarələr dolu gedib dolu qayıdırdı. Düzdür, qiymətlər daha ucuzuydu, amma qiymətin indi baha olmasının səbəblərindən biri tək insarçılıq deyil. İnsaf naminə onu da deyək ki, neftin qiymətinin bahalaşması aviokirəsinin də qiymətlərini qaldırıb. Bir çox ölkələrdə bilet qiymətlərində zaten fərq var. Sadəcə azal insarçı olduğuna görə daha yüksək qiymətləri diktə edir. Amma azal dövlət şirkətidir, milyonlarla dövlətdən dotasiya alır. Əgər dövlət şirkətini qazandırmaq istəyirdisə Azərbaycan dövləti, bundan qabaq deyib də, pandemiyada ən çox dotasiya alan şirkət elə azal oldu. Ümumilikdə təqribən 200 milyon manatdan yuxarı dotasiya alıb son 2 ildə. Yəni, bir tək azalın qazancı ilə də izah etmək mümkün deyil. Ona görə də Azərbaycan hökumətinin bir bildiyi varsa, hansısa bir məlumatları varsa, hansısa çəkincələri varsa, istənilən halda bunu vətəndaşlarla bölüşməlidir. Bəlkə də çox şey deyə bilmirlərsə, heç olmasa üst örtülü şəkildə bəzi məsələlərə aydınlıq gətirməlidir. Bölgədəki problemlərlə mi bağlıdır, Ermənistanla gedən problemlərlə mi bağlıdır, Rusiyanın müharibəsi ilə mi bağlıdır, İrandakı vəziyyətlə mi bağlıdır, nə iləsə bağlıdırsa, bu quru sərhədlərin bağlı olmasının bir müddəti ilə bağlı bir ağlabatan açıqlama verməlidirlər ki, məsələn, bir neçə aydan sonra açılacaq, müəyyən problemlər var. Bu tipli açıqlamalar verməkdənsə, bağlamışıq, düz eləmişik prinsipi ilə yanaşırlar. Bu da insanlar tərəfindən kifayət qədər anlaşılığı qarşılanmır və insanlarda suallar yaradır. Natif bəyəm, ölkənin quru sənədlərinə bağlı olması ərzaq qiymətlərinə nə dərəcədə təsir edib? Ərzaq qiymətləri böyük bir trenddir, dünyada da bir trenddir, ölkədə də çox ciddi bir problemdir. Ərzaq indeksi dünyada 40%-dən çox yüksəlib son 2 ildə. Yəni, bu müharibə ilə də əlaqəlidir, bundan öncəki pandemiyanın səhv yürüdülməsi ilə əlaqəlidir. Ümumiyyətlə, dünya ölkələri pandemiya ilə mübarizədə atdıqları adımlarla sinifdə qaldılar. Sərhədlərin bağlı olması, logistikanın axıması ərzaq qiymətlərini çox bahalaşdırdı və dünyada pandemiyanı çox zay idarə elədilər, necə deyərlər. Bunun üzərinə Rusiyanın işğalçılıq siyasəti də gəldi, Ukraynaya təcavüzü də gəldi, ərzaq qiymətləri kifayət qədər yüksəldi. Yəni, bugün Azərbaycanda ərzaq qiymətlərinin yüksəlməsi dünyadakı gedən trendlə əlaqəlidir, həm də ithal inflyasiyasıdır. Amma Azərbaycan hökuməti də bir cavab verməlidir ki, niyə biz bu qədər aslıyıq xaricdə? Niyə biz ərzaq təhlükəsizliyimizi bu qədər illər ərzində təmin edə bilməmişik? Hökumət rəqəmlərlə rəqs etmək, oynamağı necə deyərlər sevir və rəsmi açıqlamalara görə bizdə 50% güya biz özümüzü ərzaqla təmin edirik, 50% xaricdən alırıq. Bu da yanlışdır, doğru statistika deyil. Çünki Azərbaycan şirkətlərinin bazara çıxartdığı məhsulların tamamını biz yerli istehsal kimi qəbul edirik, amma onun xam malının böyük bir hissəsi xaricdən gəlir. Məsələn, biz bu qədər şəkər tozu istehsal eləmirik, amma yerli şirkətlər də şəkər tozunu bazara çıxardır. Necə olur? Xaricdən alınır, 1 kilo olur, 2 kilo olur, 5 kilo olur, qablaşdırılır, bazara çıxarılır və adı yerli istehsal olur. Xam malı qablaşdırılır. Bəli, qablaşdırılır. Bu çaya da aiddir, süd məhsullarına aiddir, bir çox sahələrə aiddir ki, biz qablaşdırmayla məşğul. Bu yerli istehsal deyil, ona görə də xaricdə qiymət artanda yerli istehsalı adı altında bazara çıxan məhsulların belə qiyməti yüksəlir və ərzaq inflyasiyası artır. Amma sərhədlərin açıq olması, açıq olsaydı quru sərhədlər, ən azından sərhədyanı bölgələrdə ərzaq qiymətlərinin tənzimlənməsində müəyyən pozitiv rol oynayırdı. Mən demirəm ki, qiymətlər ucuzlaşardı. Xeyr, çünki həcm olaraq sərhədyanı ticarət o qədər böyük həcmə malik deyil ki, ölkə qiymətlərinə təsir göstərsin, amma ən azından o bölgədə, o rayonlarda ərzağın qiymətində müəyyən tənzimləmə, müəyyən qiymətlərin aşağı düşməsinin şahidi olardı. Azərbaycan hökuməti həmişə son aylar hər dəfə qiymət artımını ithal inflyasiyası ilə izah etməyə çalışır və xaricdə gedən proseslərin üzərinə atır. Əslində, hökumətin əlində çox ciddi alətlər var ki, ölkədəki qiymət artımını tənzimləsin. Hətta aşağı salsın. Bunlardan biri də bizim partiyanın bu yaxınlarda təklif elədiyi bir təklifdir ki, əlavə dəyər vergisi ərzaq və dərmanlardan yığışdırılmalıdır. 18%-dən 2%-ə salınmalıdır.
2% niyə təklif edirik? Çünki hökumət deyir ki, əlavə dəyər vergisi hesabatlılığın aparılması üçün vacibdir. Ölkəyə nə qədər mal gəlir, nə qədər satılır, bu əlavə dəyər vergisi vasitəsilə bir hesabatlılıq aparılır. Lap yaxşı. Hesabatlılıq üçün 18%-ə ehtiyac yoxdur. Elə 2% bəs edir. Yəni hesabatlılığın saxlamaq şərti ilə 18% əlavə dəyər vergisini 2%-ə salsaq, 16%-lik ciddi bir ərzaq qiymətlərində və dərman preparatlarının qiymətində ucuzlaşma və yaxud da qiymətlərin sabitləşməsini görə bilərik. Niyə görə biz bunu iddia edirik? Çünki Azərbaycanda əhalinin 80%-dən yuxarısı gündəlik bazarlıqlarını şəbəkə marketlərdən edirlər. Şəbəkə marketlərinin hamısı əlavə dəyər vergisi ödəyicisidirlər. Yəni biz bugün 50 manatlıq bir alış-veriş ediriksə, 9 manat üzərinə əlavə dəyər vergisi gəlir və biz kassada ödəyərkən artıq 59 manat ödəmək məcburiyyətində qalırıq. Halbuki bunu 2%-ə salsaq biz 51 manat ödəyə bilərik. Yəni mən qısa rəqəmlərlə danışıram ki, izləyicilərimiz üçün də maraqlı olsun. Yəni biz 8 manat hər 50 manatlıq alış-verişdə qənaət etmiş olarıq ki, biz bu qənaət etdiyimiz məhsullarda artıq insanların kommunal xidmətlərinə, digər dərdlərinə necə deyərlər, xərcləyirlər. O cümlədən dərmanda da eyni məsələdir. Dərmanda da 18% əlavə dəyər vergisi satışda var. Niyə bu olmalıdır? Azərbaycanda bu istehsalı yoxdursa, ərzaq çatışmırsa, yəni yerli istehsal azdırsa, dərman istehsalı ümumiyyətlə yoxdursa, bu əlavə dəyər vergisini saxlamağın nə lüzumu var? Və hesablamalarımıza görə dərman və ərzaq məhsullarından əlavə dəyər vergisini 18%-dan 2%-ə salınsa, ölkə büdcəsi cəmi 1,5 milyard manat pul az yığa bilər. Bu da problem deyil, çünki ölkə büdcəsində profisit var. Neftin qiymətinin çox yüksək olması ölkə büdcəsində 4 milyard manata yaxın profisit yaradıb, yəni artıqlıq yaradıb. Deməli, 1,5 milyarda yaxın vəsait daxil olmasa, büdcəyə bu yük olmayacaq. Həm də ümumiyyətlə, bu qədər vəsaitin azalması da olmayacaq. Nəyə görə? Qeyri-ərzaq məhsullarında əlavə dəyər vergisi qalacaq və insanlar ərzaqda qənaət etdiklərinə, özlərinə ayaqqabı, pal-paltar, nə bilim, texnika aldıqca əlavə dəyər vergisini zatən ödəyəcəklər. Yəni, burada büdcə də çox ciddi ziyan görməyəcək. Yəni, bu təklifi biz 2 həftədən çoxdur səsləndirmişik. Təəssüf ki, rəsmi qurumlar, Azərbaycan hökumətinin nümayəndələri bununla bağlı heç bir açıqlama verməyiblər. Biz indi payız sesiyasını gözləyirik ki, indi tətildədir parlament. Parlament nümayəndəmiz tərəfindən payızda rəsmi olaraq bu təklifi parlamentə də təqdim edəcək. Yəni, Azərbaycan hökumətinin əlində alətlər var ki, o alətlərdən istifadə edərək ölkədəki qiymət artımının, ərzaq qiymət artımının qarşısını ala bilsin. Lakin Azərbaycan hökumətinin təmsilçiləri qeyd edir ki, ərzaq qiymətinin artımı ilə maaşlar da bir neçə dəfə qalxıb, 20%, 10% qalxıb. Yəni, bu açıqlamalar necə ağla batanmı? Azərbaycanda real gəlir artımı yoxdur. Nominal artım var, bəli. Maaşlar və təqaüdlər, ümumiyyətlə, sosial müavinətlarda nominal artım var. Əslində, dünyada nominal artım anlayışı getdikcə arxa planı keçib və beynəlxalq təşkilatların da tövsiyələrində real gəlir artımının hesablanmasını daha uyğun sayırlar. Azərbaycanda real artım yoxdur. Niyə yoxdur? Çünki Azərbaycanda rəsmi inflyasiya 13%-dir indi. 12,9%-dir. Amma bu rəsmi rəqəmdir. Ərzaq inflyasiyası 20%-dir. Bu da rəsmi rəqəmdir. Amma normalda hesablamalar doğru dürüst indikatorlarla aparılsa, Azərbaycanda ərzaq inflyasiyası ilin əvvəlindən ən azı 40-45% göstərərdi. İnflyasiya isə artıq 20%-i keçmiş olardı ümumi inflyasiya rəqəmləri. Azərbaycanda nominal gəlir artımı nə qədər olub ölkə üzrə? Son rəqəmlərə görə 16-18%. Bu nə deməkdir? Bu o deməkdir ki, insanların real gəlirləri nəinki artmayıb, hətta azalıb. Çünki nominal gəlir artımı ilə real gəlir artımı necə hesablanır? Nominal artımdan inflyasiyanın təsirləri çıxılır, yerdə qalan vəsait sənin real gəlir artımını sayılır. Bizdə o vəsait qalmır. Bizdə inflyasiya o qədər güclüdür ki, nominal artımı obraz desə yeyib bitirir. Ona görə də hökumətin dediklərində müəyyən həqiqət payı var, yəni nominal artıb maaşlar, amma real gəlirlər azalıb. Marik bəyəm, yekunda mən bir sual vermək istəyirəm, bir qədər retorikdir. Dövlət Gömrük Komitəsindən, Nehrəm İnstitutunun rektorundan getirməsi Gömrük Komitəsində hər hansı bir dəyişikliklərə ümid verirmi? Mən ümumiyyətlə kadrlar hər şeyi həll edir prinsipinə inanmayan adamım. Bu Stalin prinsipidir. Stalin həmişə deyirdi ki, kadrlar hər şeyi həll edir.
Mənim dünya görüşümdə məsələlərin həlli sistemdən asılıdır. Sistemin işləmə qaydalarından asılıdır. Əgər indiki keçmiş rəhbərliyin yerinə yeni rəhbərlik gəlib eyni sistemlə, eyni yanaşmayla, eyni təfəkkürlə çalışacaqsa, təbii ki, heç nə dəyişməyəcək. Bizim gözləntimiz ondan ibarətdir ki, gömrüyün ayrıca bir qurum kimi ləğv olunması lazımdır. Və bunun nazirliklərdən birinin istəyir Maliyyə Nazirliyinin, istəyir İqtisadiyyat Nazirliyinin, fərq etməz. Vergi Nazirliyi təcrübəsi. Bəli, ikisinin birləşdirilməli və orada bir vergi xidməti departament kimi fəaliyyət göstərməlidir. Və bundan başqa gömrük xidmətinin fəlsəfəsi dəyişməlidir. Yəni, bizdə gömrük nədənsə elə düşünülür ki, gömrük komitəsinin işçiləri də, hökumət də elə düşünür ki, gömrük pul yığan qurumdur. Gömrük pul yığan qurum deyil, bazarın tənzimləyicisi qurumudur. Dünya tarixi də buna sübutdur. Yəni, hansı ölkələrdəki gömrük komitəsi bu fəlsəfə ilə işləyir, onlar nə edirlər? Daxili bazarı qorumaq üçün, daxili istehsalı olan məhsulların gömrük rüsumunu yuxarı qaldıraraq ona ciddi nəzarət edirlər. Hansı məhsulların ki, yerli istehsalı yoxdur, orada rüsumlar aşağı salıb, ölkə bazarında bolluq yaratmaqla qiymətləri aşağı çəkirlər. Bizdə gömrük komitəsinin sədri, keçmiş sədri hər ay bir tweet atırdı ki, biz 70 milyon, 80 milyon, 100 milyon artıq pul yığmışıq nəzərdə tutulanla. Sanki bir kolxoz sədrinin pambıq yığımı kimi bəyanatlarına bənziyirdi. Elə deyil, gömrükdə, vergidə ödənilən hər artıq pul bizim cibimizdən çıxır. Çünki heç bir iş adamı vergidə və gömrükdə ödədiyi pul cibindən ödəmir. Nə qədər xərci çıxırsa, satdığı məhsulun üzərinə gəlir. Və nəticə itibarilə də gömrükdə nə vaxt büdcəyə yığılmalar artmalı idi məntiqlə? Bizim xarici ticarət dövriyyəmiz artsaydı. Yəni, biz ölkədən daha çox ölkəyə idxal eləsəydik, daha çox mal gətirsəydik. Baxırsan ki, rəqəmlərdə ciddi dəyişiklik yoxdur. Yəni, artım yoxdur. Və deməli, yoxdursa, belə çıxır ki, iki şeyə görə gömrük yığımları artıb. Bir, özləri də deyirlər, ağarma artıb, yəni rəsmiləşdirmə artıb. Onda da sual yaranır ki, bundan əvvəl niyə az idi? Deməli, korrupsiya mı var idi? Korrupsiya var idisə, kimlərin cəzalandırılıb bəs həmin dövrdə? İkinci məsələ də odur ki, biz rəsmiləşdirməni yaxşılaşdıraraq ölkə büdcəsinə vəsaitləri daha artıq təmin olunmasını şərait yaratmışıq. Amma yenə təkrar edirəm, həmin vəsait 100 milyon artıq ödənilirsə, deməli, haradasa qiymətlərdə 100 milyonluq artım olur. Çünki son ödəyicisi, verginin də, gömrüyün də son ödəyicisi Azərbaycan vətəndaşıdır. Dünyanın hər yerində də belədir. Ona görə də mən şəxslərin dəyişməsinin bir ciddi dəyişikliyə səbəb olacağını düşünmürəm. Əgər sistem dəyişəcəksə, idarəetmənin fəlsəfəsi dəyişəcəksə, o zaman gömrük komitəsində də müsbət dəyişikliklərin şahidi ola bilərik.